Azerbaycan əsgəri. Gülür torpaq, gülür dağ, gözəl diyar, gözəl sağ, azad oldu Qarabağ. Aldıq bu xoş xəbəri, Azərbaycan əsgəri. Düşmənləri əzdilər, başlarını üzdülər, hər əzaba dözdülər. Daha dillər əzbəri, Azərbaycan əsgəri. Qarabağı aldılar, onlara hal aldılar, zori dildən saldılar. Qalibiyyət zəfəri, Azərbaycan əsgəri. Yandılar, sönmədilər, bu yoldan dönmədilər, əyilib enmədilər, göstərdilər hünəri Azərbaycan əsgəri. Erməni çöçdü təmiz, həm şərəfsiz, həm qəliz, qalib gəldik sonuna biz, sevindirdik bəşəri Azərbaycan əsgəri. Qorxu bilməz sandılar, qəhrəman olandılar, hər üzümdə andılar, ulu öndər Heydəri Azərbaycan əsgəri.